lazım. 90-cı illərdəki o meydanlara yüzlər, milyonlar ki yığıldı və sovetlərin o diktəsinin qarşısını aldı. İndi də bir formada xalq təşkilatlanmalıdır. Xalq gücə çevrilməlidir və iradəsini diktəsin etməlidir ki, mənim dövlətimdən ay xarici düşmən, ay gizli düşmən, ay erməni, ay falan kəs, ay beyman kəs, əlini çək. Yəni bunun yolu budur. Təşkilatlanmalıyıq. Siyasət mütəşəkkil gücə çevrilməliyik və dövlətimizi həmin o antimilli qüvvələrdən, çətələrdən almalıyıq. Vəssalam. Allah köməyiniz olsun. Təşəkkürlər, minnətdaram. Açıq və təşkilatlanmalıyıq və antimilli qüvvələrdən xalqın hakimiyyətini geri almalıyıq. Azərbaycan Respublikası Konstitusiyasının 6-cı maddəsinin tərəfləri pozulub. Azərbaycan xalqının hakimiyyəti zəbt olunub, işğal olunub. Ona görə tərtədə bu qədər hadisə baş verib. Azərbaycan əskər və zabiti öldürülüb, işkəncəyə məruz qalıb, qanun həbs olunub. Bugünə qədər qanun həbs olunanlarla bağlı bir addım atırmır. Fiş verirsiniz siz. Komutan eşq olsun, xoş gördük sizi. Deyəsən mikrofonu bağlayıb komutan. Açdıq. Salam, axşamınız xeyir olsun Qurban bəy. Hər kəs salamlayıram, qonaqlarımızı da salamlayıram. Bəli, sözünüzdə gözəl bir həqiqət var. Bizlərə pis olan, bizlərə pis təsir edən, bəli, bu keçmiş 4 il ərzində bizlərin, bax bu ziyalı qardaşlarımızın, ziyalılarımızın, böyüklərimizin, o cümlədən digər, belə deyək, müxalifət deyirlər, nə bilim, harada idilər? Niyə səsimizə səs verən olmadı? Niyə demədi ki, Azərbaycan övladı, Azərbaycan zabiti, Azərbaycan əskəri zorlandı? Niyə deyilmədi, Azərbaycan əskəri niyə apardı, 20 il, 15 il həbs olundu? Niyə deyilmədi, bir çox Azərbaycan zabitinə, əskərinə nəyin kişilər, onun vicdanına, qeyrətinə, namusuna sataşıldı? Siz bu suallar bizə çox verilir, özü özlüyümüzdə yəni, kimsə yox, özü özlüyümüzdə. Və bəzən bizlərdə olub o hal ki, üzr istəyirəm ifadəmə görə, mən bu dövlətəmi qulluq etdim, mən bu dövlətimi qurudum, mən bu dövlət üçün mü canımdan keçməyə hazır oldum. Amma bugün artıq, düzdür, başa düşürəm, informasiya vasitələrinə imkan verilməyib, xalqı, belə deyək, bu olaylarla bağlı məlumat verilməyib, imkan verilməyib, amma baxmayın, ziyalılarımız istəsəydi, əgər bu deyilən müxalif qüvvələr istəsəydi, bu işin içinə girərdi, ən azından məni kimi bir zabiti qıraqda haradasa qaçmamışdıq ki, ölkədən, ölkədə idi də, hər halda 3 ildir mən azadlıqdaydım, sorardı, biz də həqiqəti danışardı ki, yəni bunlar olub və mənim vasitəmlə bir çox mən tanıdığım insanlardan danışılıq olardı, belə bir iş irəli sürülərdi. Mən sizi tam əmin edirəm ki, bugün deyilir, bəli, bizim içimizdə çətə o qədər böyüyüb ki, deyərəm ki, bütün sahələrdə artıq zəhərlənmə gedib, razıyam. Amma bugün artıq bizə hansısa bir işdə, xalqımı demirəm, xalq kəsib xalqdır, xalq bugün eşidir, bugün bilir və bugün də deyir, siz üçün canımdan keçməyə hazıram. Amma xəbəri olan, dinə bilməyən insanlara da sualım ki, niyə görə bizləri tək qoydunuz? Bir daha deyirəm, sizlər üçün biz canımızdan keçməyə hazır idik. Bu qədər hələlik. Eşk olsun komutan. Qurban bəy, mənim bir sözüm var. Buyurun, buyurun. Mən Elmar bəyi salamlayıram bir daha və onun ifadələrinin, onun verdiyi fikir və informasiyaların kifayət qədər bu məsələlərdə rolu oldu və çox təşəkkür edirəm. Bir məsələni deyim ki, biz doğrudan doğru hər zaman bacardığımız qədər millətimizin yanında olmuşuq və Azərfreedomda mən dəfələrlə çıxışlarım olub, bu məsələlərə münasibətim olub, o cümlədən Əli Mustafayev. Və Əli Mustafayevlə biz bir, demək olar ki, bir təşkilatdayıq, demək olar ki, bir blokdayıq və xeyli biz kimi düşünən vaxtilə Elçi Bey hakimiyyətində komandasında təmsil olmuş adamlar var ki, o dostlarımız da bir aradadır. Və onu da deyim ki, təşkilatlanma istiqamətində rayonlarda 11 ildə Azərbaycan müxalifətindən heç kəs getmir. Millət təşkilatlanmaya çox ciddi zərrə ehtiyac duyur, bu işlər qurulmayıbdır və darmadağın eliblər. Qurban bəy, mən sizə bir təqiqət deyəcəm. Bu qədər millət üçün iş görürsünüz, Azərfreedomda danışırsınız, 53,3 min adam sizin abinəniz var. Doğrudur mu? Bu dəqiqə bu ən azı 5 milyon olmalı idi. Mən millətdən partiyamızın qeydiyyatı üçün imza istəyirəm. Öz yaxın qohumlarım deyir ki, səni tutmuşdular. Mən sən boydadan tutulandan sonra mən nətərə etibar eləyəm, mən tərtərdəyəm, deyir. Burada hər an bizim həbs eləməyə, məhv eləməyə bunlar hazırdırlar. Və mən sizə nümunə üçün bir örnək deyəcəm. Bayaqlarım validana bir yaxşı söz dedi, amma axırın fikrini çatdıra bilmədi və biz diqqətdən kənarda qaldı. Və sizin bu hadisə üçün çox ibrətamiz və çox əhəmiyyətli bir faktdır bu. Nədir?
Deməli 44 günlük savaş dönemində Azərbaycan bayrağı ordenli tərtərdə deməli bizim bir əslən milli qəhrəmanlığa təqdim olunmuşdu. Mahmudov Mehraç. Onun oğlu Ziya blogerdi və deputatlığa namizəd olmuşdu və Tərtər icra hakimiyyətinə qarşı, müstəqimə qarşı çox ciddi bir mübarizənin simvoluna çevrilmişdi. O yadımdadır ki, 147 minə qədər adam onu izləmişdi. Bir bayraq törəninin, o deməli prezident aparatından bir nəfər məmur gəlir, şöbə müdürü Bərdə və Tərtər istiqamətində oradan Ağdama keçəcəkdi. Orada Azərbaycan Türk bayraqları asılmışdı, Türk ordusunun gəlişi ilə bağlı Azərbaycana o vaxtı. O bayraqların oradan yığışdırılması əmrini vermişdilər. Ziya da həmin bayraqları qaldırıb biçirdi. Həmin o hadisənin sonra Ziyanın orada bir dostu vardı, ətrafında bir Babək Sadıqov vardı. Bunlar müharibə başlayanda çox ciddi şəkildə, orduya dəstək verdilər. Yəni öz maşını ilə tutaq ki, su aparırdılar, siqaret aparırdılar, valideynlər vardı, evladından narahat idi, onu yeməkdir, nələrsə çatdırırdılar. Yəni əraziyə bələd adam ki, bizim kətdə Su Qovşan yolunun çaylı talışma Seyidinə kəndi nənəm, yəqin ki bizim Elmar bəy bildi mən hara nəzər tuturam. O da əksi paradan idi və bunlar bu yardım aparırdılar. Onları o vaxtı həbs etməklə bağlı qəti qərar olub. Ki bunlar vətənə xəyanət maddəsi ilə, erməni işləmək maddəsi ilə icrabatçının tapşırıq əsnasında bunları tutmaq istəyiblər və hətta saxlayıblar bir müddət. Sadəcə iki faktora görə bunlara dəyməyiblər. Faktorun biri bu olub ki, İndiki müharibə aprel döyüşləri deyil, aprel savaşı deyil. İndiki savaşda vətən xaini ola bilməz. Və iş adamı, fermer, vətən xaini ola bilməz. Artıq bu informasiya yayılıb və effekt verməyib. Ona görə yuxarıdan hansısa bir göstəriş gəlib və bu motivlə həbs dayanıb. Amma Ziyanı, həmən Azərbaycan bayrağı ordenini Ziyanı, deməli bir əməliyyat qurulub, maşın gedir, bir dənə türk bayrağı atır yerə, maşından düşür, geçirilmirsə maşından. Və Ziya əyilib, bayrağı maşını saxlayır, bayrağını götürəndə arxadan bir maşın, qabaqdakı maşın Ziyanı həbs edirlər. Ziyanı basırlar, təqib edənlər öz maşınlarını gətirirlər Bərdəyə. Ziyanı da maşının polisə sürür. Maşından 78 ədəd patron çıxır, 11 ədəd karobkada narkotik çıxır, Ziyanı gətirirlər polis bölməsində, Bakıya, əməliyyat Bakıya hazırlanır. Soğan verdilər kəndində. Bakıdan əməliyyat keçirmək nə deməkdir? Deməli, sifarişli bir əməliyyatdır da. Birinci şəxsin, məndə olan məlumata görə, birbaşa müdaxiləsi əsnasında, yəni artıq şəhidlərə hörmət yaranmışdı, bu boyda qəhrəmanlıqlar törədilmişdi, Azərbaycan ordusu filan və o cümlədən Ziya, Azərbaycan bayrağı ordenli bir şəhidimizin oğluydu və bloger idi filan, Ziyanı buraxdılar. 3-2 gün Novella xanımgilində çox ciddi müraciətləri oldu, müdaxiləsi oldu. Biz Ziyanı buraxandan sonra yenə də Bərdədə tutduruldu Ziya. Prezident buraxdırdığı adamı Bərdədə məhkəmə bir il nə qədərsə iş verdi ona. Və iki vəkil tutduq. Bax, biz sərtərlər Bakıdan, çünki Ziyanın bu imkanları yox idi. Əməli o prosesə mən rəhbərlik elədim. İki vəkilimizin köməyi əsnasında apellyasiya şikayəti verib Bərdədə, Gəncədən biz onu azad eləyə bildik. Gəncədə biz məsələnin mahiyyətini aça bildik. Aça bildik ki, bu dövlət rəhbərinin siyasi iradəsinə, kursuna zidd olan addımdır ki, gəlir hiccə ilə icrabatçısı Bərdədə adam tutdura bilir. Hansı ki, buraxılıb deyə tutsaqlığından buraxılıb. Büyünlərimdə 2 ay, 14 gün onun ayağına qandal vurublar. Azərbaycan bayrağı ordenini şəhid evladının bloger Ziya Mahmudov. Və danışmaq hüququ da yoxdur. Yəni, bax, bu reallıqdır. Mən demək istədim odur ki, onların o ənənəsi vardır ki, vətənə xəyanət var, yenə tərtərdən kimlərsə arası işləyir. Bu əməliyyat bu günlərə qədər davam edib. Biz bu hadisə, bilirsiniz təqribən nə vaxtı? Yəni, hələ adamın 2 ay, 14 gün veriblər, hələ noyabrın 4-də qutaracaq, da yaxında qandal. Yaxın, yəni iyun ayında, ya iyulda buraxdırdı biz onu. Demək istədim odur ki, bir məsələ bu. Yəni, bax, hələ bu proses, hələ bu hoqqalar, hələ bu qudurğanlıq davam edir. Yəni bu ənənə var, hələ gedir. Yəni o baskı nöqtəyi nəzərdən deyirəm, Tərtər üzərində. İkincisi, bizim o Nəhayət xanım bəyəklərin bir söz işlətdi ki, Vüsal Ələkbarov Tərtərin Seydimli kəndində. Mən Seydimli kəndindənəm deyirəm ki, o Seydimli kəndindən deyil. Mən o adamı tanıyıram kimdir. Onun vaxtı ilə leytinant, baş leytinant idi. Sərdar Həmidov Tərtər cəbhəsindən aralamışdı ki, sən buralarda xidmət eləsə deyirsən. Çünki Rusiyanın kadri idi, gəlmişdi, sonra haralara getdi, nağardı. Sonra da bu işgəncələrdə böyük bir rol aldı və s. O ağ kətdəndir. Bizim kətdən deyil, bizim kəndi qarışdırmasınlar. Və nəhayət,
Mən yekun olarak Ali bəyə də, yəni bax burada da dostumdur. Bilirsiniz 35 il bizi 40 il dostluq bağlayır. Siz də bilirsiniz Qurban bəy bu məsələləri. Biz siyasi müxalifət, siyasi müxalif qüvvələr, milli qüvvələr və Azərbaycan gəncliyi, siyasətdən kənarda qalan Azərbaycan gəncliyi faktiki olaraq hələ bir məsələn deyim ki, Azərbaycan gəncliyi Azərbaycanı doğrudan gözəl hədəflərə aparmaq qabiliyyətinə olan bir gəncliyidir. Amma siyasi məsələlərdən uzaqdır, çünki siyasi məsələlərdə elə bir plan qurulub ki, siyasətdə gəlmək ən böyük dövləti cinayət hesab olunur. Amma Azərbaycan gəncliyi siyasətə gəlməlidir. Azərbaycan gəncliyi gəlib estafeti davam etdirməlidir, aparmalıdır. Bizim qüvvə Milli Azadlıq Hərəkatından gələn qüvvədir. Xalq içinə getməklə nə qədər bay yenə təkrar edirəm. Bunlarla bu iş aşağısı deyil. Biz birləşəcəyik. Biz təqribən 7 siyasi lider bir araya gələ bilmişik. Biz bunun bütün məsələlərini həll edirik. Birləşmə gedəcək və birləşə-birləşə biz dəyişməliyik. Amma bu gəncliyi də təpər tapmalıdır. Bir prosesə gəlməlidir. Üzr isə qurban qutaram üçün. Bir dənə bizim xaricdə oxuyan tələbəmiz ölkəyə qayıtmır. O prosesləri görən, dünyanın necə dəyişdiyini bilən adamlar ölkəyə gəlmir. Yoxdur ölkədə bazar. Ona görə də bütün dərdləri doğru dürüst anlamalıyıq və yetən durub siyasətçinin üstünə getməsi düzdür, haqlıdır. Siyasətçi nə ediblər? Siyasətçiyə maaş verirlər. Sən otur burada dilini kəs. Sözünü kəs, sən başqa adama layiq deyilsən, avtobusa da minib gedəcəksən falan yerə gəlib buraya da deyəcəksən. Azərbaycan sadəcə siyasətçiləri televizorda danışan diktora çevriblər. Ala bu otaq ondan başqa heç bir şeyə yaramırsan. Mən hərdən üzr istəyirəm, bəzən çıxardırlar televizorda dəvət edirlər. Allaha and olsun ki, mən ora çıxmaqda hərdən özümdən arası tapıram, ondan sonra üzümü kətlərə tuturam. Rayonlara tutub gedib təşkilatlamağa daha üstünlük verirəm, nəinki bu da danışmağa. Reallıq budur. Biz doğru dürüst vəziyyətə diaqnoz qoymalıyıq. Mən təşəkkür edirəm, sağ olun. Mən çox təşəkkür edirəm gələnlər və bu qədər səmimi belə verdiyiniz qiymətə görə, amma siz bayaq danışanda maraqlı danışırsınız deyə mən istəmədim sizin kəsən söhbətin ortasında, amma bir sual vermək istəyirəm. O Tərtərdə şəhid balasının başına oyun açan dedici oynaşdılar, həbs elətdirdilər ha. Onu neçə nəfər elədi? Onu edənlər neçə nəfər idi? Müstəqim Məmmədov. Bir. Bugünkü Tərtər İcra Hakimiyyətinin başçısı. Bilirəm, bir müstəqim sonra. Və şübhəsiz ki, müstəqimin arxasına duran komanda. Neçə nəfər? Çünki müstəqim tək deyil ki, polisə zakaz versin, məhkəməyə zakaz versin, sifariş verə bilsin. Və şübhəsiz ki, komanda. Təqribən neçə nəfər olar? Belə Qurban bəy, real iştirak edən 5 nəfər. 10 nəfər. Mən hesab edirəm ki, 5000 nəfərdir bunlar. Mən hesab edirəm ki, müstəqimin bu arxasında duran adamlar cəm 5000 nəfərdir. Bunların arasında polis var, prokuror var, hakim var, biznesmenlər var, varlı adamlar var, harınlamış gədələr var, qulbeçələri var, qışvalıları var, rus demişkən. Tərtərin əhalisi nə qədərdir? Tərtərin əhalisi 110 min. Qaşqınlarla, gəlmişlərlə, nə bilim, kənardan gələnlərlə. 110 mini yarısını çıxıram. Xəstələrə, qadınlara, uşaqlara 50 min. 50 min kişi var Tərtərdə? Əlbəttə. Niyə biz 50 min kişini təşkilatlandırıb 5-10 nərə gədən it balası bu qovmuruq? Niyə? Bayaq gözlə bir söz deyiz. Deyək ki, son 11 ildə Azərbaycan siyasətçiləri, partisədirləri rayonlara getməyiblər. Mən bəs neçə ildə Azərbaycan xalqına bu Hazəfinin vasitəsi ilə bunları tanıtmaq istəyirəm də. Hələ bu İqbal Ağazadənin maskası tədə düşüb. İlham İsmailin ki, təzə düşüb. Ya, bunlar yerə qırmaşdırlar efirlərə. Bunları yenə dəvət edirlər, danışdırırlar, onlara söz verirlər. Ya, bu jurnalistlər, televizorlar var. Bunlar oturduqları ağacı özləri kəsirlər. Anlamırlar ki, mənim görüntü namına program başlasın deyə, verişim geçsin deyə, gədənin birini çağırıb danışdıranda sən bilmirsən, məhz axırı beləntə olacaq. Duracaqdır Elmar Allahverdiyevin üzünə ki, sən satırmışsan orada vətən xainsən. Elmar və bu günləri buradan bir söz dedi, deyəsən çox adam mənə tutmadı. Elmar dedi ki, ay Azərbaycan xalqı, mən sənin uğrunda ölməyə hazır ikən sən niyə mənə sahib çıxmadın, niyə? Sən kimsən bə? Bu sualı verir Elmar Allahverdiyev Azərbaycan cəmiyyətinə, onun ziyarısına, onun şairinə, yarısına, siyasətçisinə. Ya bu binamız gələlər əksinə bunların əleyhinə çıxıblar. Qələndər bəy, başına dönüm. Bir dənə tərbiyyə 50 min adamı təşkilatlandırıb, ayağa qaldırıb, 90-cı ilə bunu eləmiş axı. Təcrübəmiz var axı. Demirsiniz ki, Moskva İlham Əliyevə bu təsir edir. Tətər cəmatında təsir edir Moskva.
Sabirabad'a təsir edir. Lənkəran sıravi insanlara təsir edir. Qaxa ayağa da. Qaxa müstəqim qovaq. İt kimi qovaq. Sən heyvan kimi döyə salaq. O meyitləri saxladığı zirzəmiyə deyək alçaq. Və sənin yerin buradır. O ne eləmirik? Tərtədə bəyəm. Müstəqim kimi kişi yoxdur. Anlamadım mən. Nətər o ki, neyirəm zamanı. Dəfələrlə bu misal çəkirəm. O gün daha geri gəlmişkən üz işdirəm Qubatlı cəmatından. Mən onu deyəndə Qubatlı bir qardaş dedi ki, Qurban müəllim, bu nehrəmlər az bizim gözümüzə sox. O vaxt Qubatın polis rəisi, prokuror yekə başlıq elədi. Qubatlar onun körpünü mənə yazmışlar ki, altında girib kəbərtli it kimi. Deməli, var da bizim millətdə. Deməli, bizim millət istəyəndə elə bilər. Ay kişilər, bir məmur ki, belə asur şəkildə, harınlamış formada, milləti təhqir eləyir, saymadan alçaqlıq eləyir və dövlətin inzibati resurslarını və gücünü sui-istifadə eləyir, öldürür, asır, kəsir, don soxur. Qardaşım, belə adamlara qarşı, əgər dövlət işləmirsə, qanun işləmirsə, bunun polisi məhkəməsi işləmirsə, sənin qeydətin, namusun özü işləməlidir. Və bunu sən nə vaxt anlayacaqsan? Biz millət ora qalxmalıyıq ayağa, verməliyik əl-ələ. Qovmalıyıq müstəqimi. Necə ki, Yunus Səfirov gəldi tək bir nəfər, çəkdi, dedi, oğrək gələr Xanlar Vəliyevə, qardaş Elmara. Sən mənim gəncə cəmatımı təhqir edə bilməzsən, bəs də utardı. Bunu başqa yolu yoxdur. Bunlar aparırlar ora bu milləti. Amma biz heç bir silah tədbiq eləmədən, fiziki güc tədbiq eləmədən, sadəcə birləşib 50 min adam tərtərdə icra hakimiyyəti mühasirəyə alıb. Bir kəmə istifa qışqırsa 50 min, 50 min yox, 15 min. İstifa desə, o müstəqimin orada bağır satlayacaq. Camını elə etdiyiz olmasa. Bəs bəyətdə mən o sual verirəm ki, Əli Mustafa qardaşın başına dönüm, qələndər muxtarlı, nə uzadırsınız, niyə birləşmirsiniz? Mən neçə vaxtı araşdırma aparıram, xalqıma göstərmişəm partiyaların səviyyəsin, parti sədirlərinin tərbiyəsin, əxlaqın, dünya görüşün, mənəviyyatı göstərmişəm. Artıq Azərbaycan xalqı görür ki, siyasətçi adına meydanda olanların 99% kimdir? Qardaş, qalıb orada cüzi 1-2%. Və siz nə hərəkət eləmirsiniz? Siz nə bir araya gəlmirsiniz? Bəyənmirsiniz axirini, Mahmud Birəlioğlunu? Kənarda bir təşkilat yaradın, bir birlik yaradın. Bir gələk qoşulaq sizə. Mən gəlim sıravı durmuşsun yanınızda. Sizi təbliğ edeyim. Bir yedə vuruşaq, amma birləşi vuruşmaq lazımdır. Başqa yolumuz yoxdur. Heç siyas gəlir bizim əvəzimizdən bu problemin həll eləsi deyil. Çox təəssüf ki, artıq 47 dəqiqədə vaxtımızdan keçibdir. Məhərəm bəy, xoş gördünüz. Qardaş, üzr istəyirəm. Hayırlı axşamlar. Əsnabınlar.